udu Khudiyev bizim Axeyin təşkilat komitəsindən uzaqlaşdırılıb. Adam bu gün mənə zəng edib, "Xoqcanım, belə elə düd ocağı kimi, ki, məni qorxutmaq olaraq belə deyirlərlər." Və mənə nə yurat bildirir? "De görə adın bu izim qoymusan, hey, lə izim nəmənə, qurban izinə. Nə, nə izim varlıqdı? İlham mənim qardaşımdır." Ha və deyirəm, "Qardaş, sən çıxmış nəfirlərə ki, guya nəbün bizlə bir yerdəsən." Bizim elə bir mübarizə bir çıxma qarşım var da aparıram. Sən gözün görürəm, görürəm səkin mən İlham Əliyevə qarşı mübarizə aparıram. Mən Heydər Əliyevə qarşı mübarizə aparıram. Ən azı da başqa partiya sədlər, özlərindən çıxırlar. Partiyalar yoxdur Azərbaycanda. Bu partiyalarda deyənlər var ha. Əgər onlar partiya sədirsə mən Qosmanovdam. Xahiş edib dəftərə yazın Qosman, qosman Qurban. Oldu? Mən Qosmanovdam. Özə də marşal olacağam. Kişilər çıxırlar, efur danışırlar. Heç biri Birbaşa Heydər Əzmin İlham Əliyevlə danışmazlar. Qətiyyən. Xalqı səsləməzlər. Xalqın məhz o istiqamətdə irəliləməsinə kömək eləməzlər. Qətiyyən. Yıxıllaştırılıqla, tənqidlə 27 illik tənqidi siyasət. Danışırlar, danışırlar, danışırlar. Və başdı dillə nə deyirlər? İctimai şura mesaj verirlər. Yox, İlham Əliyevdən istəməliyi İlə mali və müraciət eləməli, əş iləməli, istirə biz ona kömək eləməliyik. Gün ətrafında kimlədə qoymurlar? Ay sizdə siz namus deyən şey qalıb. Həm? Sizdə ləyaqət deyən şey qalıb. Siz bu haqqı nə qəd alacaqsınız? Sübəyin bilmirsiniz ki, yalan danış və xalq bunu görürəm. Bax, xalq əzəmədənlər. Hər siyasiləşməyibdi, ya? Ləzzət eləyir xalqa. İstənilin kana bir baxın siz. 2000, 3000, 4000 baxış var. Əla. Danışan da əla danışır. Amma qızıl gülləçəklərin içində zəhər sənə təqdim eləyir. Balın içində zəhər sənə yedirilir. Baxırsan görə ay, adam nə qədər savaqlıdır. Patolojiya, sosalojiya, konfliktallojiya, hətta fizika, riyaziyyat kimi nə dedinsən bilinən savaqları var. Amma Sənin şuur altına yerdilər ki, bu Qurban oğlu danırıb boşmuş danışır. Yanın danışır o. İlhamı müzaffir etməyə lazımdır. Elə mə dəstək vermək lazımdır. Görürsən nə deyir? 27 illik keçmiş üstündən, ay millət. İki ələ gələn tutub orta səviyyəli izdırabacını. İndi bəzi dırnaq arası partiya sədrləri düşüb ortalığa təbii qədər aparırlar. Özə həyasıcını. Bu qarşılaşma mübarizə gedir. İlama dəstək verməli lazımdır. Arxasına durmaq lazımdır, nə kişilər. Hə siz özünüzdə olamırsınız, bu cəmaatda olamırsınız. Siz bu xalqı nəyisə verirsiniz. Siz doğuda inanırsınız ki, Jirovic düz deyir. Bizim xalq qoyundur, ha? Hə? Yoq, kon sözünüzdür. Bu xalq ləyaqətli xalq, xalqdır. Bu xalqın sifətini görəndə siz gizlənməyə də şey axdıracaqsınız, onu da tapa bilməyəcəksiniz. İndi nə deyim bilərsiniz uşlar. Əla mən demirəm 93-ü. 2003-cü ildən bu günə qədər 17 ildir. 17 ildə kükləbi sürətdə bir ölkədə oğruluq, korrupsiya var. Adam deyir ki, prezident xəbər olmub yox? <laughs> Həyətan. Deyir prezident xəbər olmuyor. Devə çöməyinə məali. Onun arxadırmalıyıq. Nə bilim vallam, mətə məhdal qalmışam. At məhdal qalmışam ki, bu adamla doğrdum hesab elirlər ki, dəvət üçün başların soğudu da bomba buraya görən yoxdur